Bakıda mayın 22-də Azərbaycan Respublikasının Milli Məclisi və ATƏT Parlament Assambleyasının birgə təşkilatçılığı ilə Yaşıl iqtisadiyyat, qarşılıqlı əlaqə və davamlı inkişaf vasitəsilə təhlükəsizliyin və sabitliyin təşviqində milli parlamentlərin rolu mövzusunda Konfrans düşə başlayıb. Tədviri giriş sözü ilə başlayan ATƏT Parlament Assambleyasından İqtisadi Məsələlər, Elm, Texnologiya və Ətraf Mühit üzrə Baş Komitəsinin sədri Azayquliyev bildirib ki, ATƏT-in bütün regionunda daha ədalətli, davamlı və təhlükəsiz inkişafı təmin etmək üçün siyasətimizi təcili olaraq nəzərdən keçirməli və davranışımızı təkmilləşdirməliyik. Onun sözlərinə görə həm Azərbaycan parlamenti, həm də ATƏT Parlament Assambleyasının 2-ci komitəsi iqtisadi bərpa, yaşıl iqtisadiyyata keçid və ətraf mühitin mühafizəsi məsələlərini fəal şəkildə dəstəkləyir. Bir çox üst-üstə düşən və birbiri ilə əlaqəli təhlükəsizlik problemləri, iqlim böhranının getdikcə kəskinləşməsi və dağıdıcı pandemiyanın hələ də davam edən sosial-iqtisadi nəticələri ilə fırtınanın ortasındayıq. Vətəndaşlarımız hər zamankı kimi yaşayış xərclərinin artması, artan enerji və qida qeyri-sabitliyi, artan sosial gərginlik və radikallaşma vəsaitlə qarşılaşdıqları üçün Bu münasibətdə hadisələrə görə ən yüksək bədəl ödəyirlər. Ancaq hər böhranda bir sıra imkanlar da var. Ona görə də biz parlamentarlar bu yeni imkanları müəyyənləşdirməli və onlardan vətəndaşlarımız üçün daha yaxşı gələcək qurmaq üçün istifadə etməliyik. Mənə məlumat verildi ki, Ermənistan məktubla bu konfransda iştirak edən nümayəndə heyətlərinə müraciət edərək onlara sabah Zəngilan rayonuna getməməyi tövsiyə edib. Bu sizin öz seçiminizdir. Bunu isə çıxışında Milli Məclisin sədri Sahibə Qafarova deyib. O əlavə edib ki, nümayəndə heyətləri bu səfərə getsələr çox şeylərin şahid olacaqlar. <laughs> Bir tərəfdən Ermənistanın işğalının nəticələrini, törətdiyi dağıntıları öz gözlərinizdə görəcək. Digər tərəfdən isə Azərbaycanın 2 il yarım ərzində həyata keçirdiyi iri miqyaslı tikinti quruculuq işləri ilə tanış olacaqsınız. Siz bu ərazilərdə olarkən Azərbaycanın güclü siyasi iradəsinin və İkinci Qarabağ müharibəsi başa çatdıqdan sonra 2 il yarım ərzində yollarda, körpülərdə, elektrik stansiyalarında, məktəblərdə, xəstəxanalarda, yaşayış evlərində aparılan İrəmiq yaslı yerindən qurma və bərpai işlərində xalqımızın qətiyyətinin şahid olacaqsınız. Qısa müddət tərzində inşa edilmiş Zəngilan beynəlxalq hava limanı və regionda yeni nəqliyyat infrastrukturuna çevriləcək. Cəngəzur dəhlizi orta dəhliz boyunca nəqliyyat və ticarət sahəsində əməkdaşlığı xeyli genişləndirəcək. The Zangilan International Airport. Bizim bu konfrans çərçivəsində fikir mübadilələrimizin nəticələrini öyrəndiklərimizi öz ölkələrimizə aparmaq məsuliyyətimiz var. Dünyamız bu gün bir-birinə bağlı çətinliklərlə, enerji böhranı, iqlim dəyişikliyi, ərzaq təhlükəsizliyi və s. ilə üzləşir. Bu fikri isə çıxışında ATƏT Parlament Assambleyasının prezidenti Margarita Cederfeldt deyib. O, konstruktiv müzakirələrin, təmasların dayanıqlı inkişaf üçün vacib olduğunu xatırladı. Bu vacib konfransda iştirak etməyə şadam. Biz hər gün xatırlayırıq ki, yer planetinin resursları bəşəriyyət üçün bir hədiyyədir və biz onu qorumalı, gələcək nəsillərə ötürməliyik. Qlobal çətinliklərin həlli istiqamətində milli səviyyədə addımlar atmaq, resursları cəlb etmək vacibdir. Biz ATƏT regionunda ən yaxşı təcrübələrimizi mübadilə edə bilərik. ATƏT Parlament Assambleyasının baş katibi Roberto Montella isə COVID-19 zamanında ATƏT parlamentarlarının onlayn formatda müzakirələr apardıqlarını xatırladı. İqlim dəyişikliyi zamanımızın ən böyük təhdididir. Eyni zamanda onun həlli istiqamətində atılacaq addımlar yaşıl iqtisadiyyata keçid yollarında bəllidir. Biz Azərbaycan nümayəndə heyətinin töhfəsinə aktiv fəaliyyətini də qeyd etməliyik. Bu göstərir ki, ölkələr individual olaraq təşəbbüslərin irəli sürülməsində necə aktiv rol oynaya bilərlər. Konfrans çərçivəsində dayanıqlı inkişaf və iqtisadiyyatın bərpasında yaşıl konsepsiya və texnologiyaların rolu və dayanıqlı inkişaf naminə beynəlxalq nəqliyyat və ticarətin asanlaşdırılması vasitəsilə təchizat zəncirlərinin davamlılığının gücləndirilməsi mövzularında panel müzakirələrlə davam edib. Fəat Çadıqov, Həzrət Bayramlı, APA TV